Vəliyev Hümmət Vəlioğlu, Azərbaycan Respublikasının ehtiyatda olan zabiti 1987-1992-ci il SSRİ Silahlı Qüvvələrində 1993-cü ildən 2018-ci ilə dək Azərbaycan ordusunda xidmət etmişdir. Vəliyev Hümmət hər iki Qarabağ müharibəsində iştirak etmiş, Azərbaycan Respublikasının Milli Ordusunun mayoru adını qazanmışdır. 30 ilə yaxındır ki, zabit olaraq xidmət etmiş, müxtəlif illərdə hərbi hissələrdə bölük komandiri, qərargah rəisi və hərbi hissi komandiri olaraq xidmət göstərmişdir. Vətən müharibəsində Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə Cəbrayılın, Zəngilanın, Qubadlının və Ağdamın azad olunmasına görə medalları ilə təltif olunub. Azərbaycan Respublikasının Baş naziri Əli Əsədovun sərəncamı ilə Vətən müharibəsi iştirakçısı adını qazanmışdır. Biz də dəyərli qazimizi təbrik edir, işlərində uğurlar, müvəffəqiyyətlər arzu edirik.